İmam Əli əleyhissalam İraq cəmaatına xitab edərək buyurur: Ey İraq cəmaatı, siz hamiləliyini başa vurduqdan sonra ölü uşaq doğan, əri ölmüş və dulluq müddəti uzanan bir qadın kimisiniz ki, sonunda yad adamlar onun irsinə sahib çıxırlar. Allaha and olsun, mən öz ixtiyarımla sizə doğru gəlmədim, naçar qalıb gəldim. Mənə xəbər çatıb ki, siz deyirsiniz, Əli yalan danışır. Allah sizi həlak etsin. Mən kimə yalan deyirəm? Allaha yalan deyirəm. Halbuki ona iman gətirən ilk şəxs mənəm. Yoxsa Peyğəmbərin adından yalan danışıram. Halbuki onu təsdiqləyən ilk şəxs mənəm. Allaha and olsun, belə deyil. Dediklərim haqdır və sözlərim aydındır. Siz o vaxt orada deyildiniz və eşitməyə layiq də deyildiniz. Mən sizlərə bunları pulsuz öyrədirəm. Əgər qabınızda bir şey varsa, bir gün sözlərimin doğruluğunu anlayacaqsınız.